Что там? Опять КМБ? КМБ, блядь. Слава Украине. Миру, слава Украине. А далее? Сталин. Ukrayna silahlı qüvvələri işğalçı Rusiya ordusunun iki gənc hərbçisini əsir götürüb. Bu haqda görüntülər Ukrayna Telegram kanallarında yayımlanıb. Həmin görüntüləri sizə təqdim edirik. Miru, slava Ukrayna. A dali? Stalin stroy. Yaxın. Zayibiz, bləd. Zayibiz. Şo tam? Opäť KMB? KMB, bləd. Slava Ukrayna. Миру, слава Украине. А далее? Сталин строй. Ясно. Заебись, блядь, заебись.